Kanalımıza abone olun, videoları beğenin ki, dünyada ve Azerbaycan'da olan haberlerden haberdar olasınız. Kürdəmirdə az yaşlı iğnədən komaya düşdü. Hadisə rayonun Babət küçəsində qeydə alınıb. Belə ki, müalicə məqsədi ilə 4 yaşlı Elmira Rahim qızı Yusifliyə nənəsi antibiotik iğnə vurub. Bu zaman az yaşlının halı pisləşir və komaya düşüb. Yaxınları onu dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına aparıblar. Həkimlər uşağa ilkin tibbi yardım göstərsələr də onun vəziyyəti ağır olduğundan dərhal az yaşlını Bakı şəhərindəki xəstəxanalardan birinə göndəriblər. Hal-hazırda faktla bağlı araşdırmalar gedir.